Hər vaxtınız xeyir olsun. Sabunçu rayon Zabrat bir qəsəbəsində yol polis idarəsinə və mərkəzi yola yaxın məsafədə bir sot torpaq sahəsində Kubcalı 2 mərtəbə 5 otaq həyət evi satılır. Kanalizasiya sistemi mərkəzidir, şəxsi tikili evdir. Yolu da asfaltdır. Tam giryaşadır. Kombisi. Və burada hamam və sanitar qovşaq ikisi birlikdə aksesuarlar da quraşdırılıb. Və burada dəhliz, solda mətbəx yerləşir. Mətbəx mebeli də quraşdırılıb. Qonaq otağı. Bir otaq. Qalxaq ikinci mərtəbəyə. İkinci mərtəbənin dəhlizi, dəhlizdən otaqlara paylanılır. Hamam və sanitar qovşaq ikisi birlikdə. Evin qiyməti 140 min manat, sənəd torpağın çıxarışıdır. Yerləşmə yeri Zabrat bir qəsəbəsidir. Bir otaq, ikinci otaq və üçüncü otaq. Qiymət 140 min manat, sənədi Kubcadır, yerləşmə yeri Zabrat qəsəbəsidir.